بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم. الحمد والثناء لعين الوجود، والصلاة والسلام على واقف مواقف المشهود، وعلى آله ومناء المعبود. أعوذ بالله من الشيطان الرجيم. ولا تحسبن الذين قتلوا في سبيل الله أمواتا بل أحياء عند ربهم يرزقون. شهادت اشرف قتل دی، شهادت اکرم موت دی، و شهادت افضل موت دی. حضرت فاطمه زهرا صدیقه کبرا سلام الله علیها و همچنین اورهلر سرداری قاسم سلیمانی، ابو مهدی المهندس و باشکا شهیدلر، قره‌باغ شهیدلری و دنیانن هر یرینده قتل یتیرلمیش شهیدلر همسی بیر نقطه‌ده مشترکتی و او شهادتی. شهادت افتخاردی الله بندلرینه، شهادت فخردی عبدلره، شهادت بیک ارزدی Allah'a səcdə eləyənlərə və şəhadət böyük müzdüdü Allah sevən insanlara. Hər adama nəsib olmur və hər bir kəsə qismət olmur. Hər əməlin bir müzdü var. İslamda da belədir. Hədislər, Quranın ayələri bizə vacib əməlləri danışanda onların müzdülərinə də bəzən işarət edir. Əgər məsələn filan xeyr əməli eləsən, bu qədər müzdü var. Salavat zikrinin bu qədər əcri var. Birinə xidmət etsən, bu qədər əcri var. Bu əcrilər və bu müzdülər İslam əhkamında və hədislərdə əksərən zikr olub və deyilib ki, hansı əməlin nə qədər əcri və müzdü var. Üç əməldən başqa, üç əməlin barəsində Pərvərdigar-ı aləm o üç əməlin əcrin
heç kimə demir və heç kim bilmir. Hətta Peyğəmbərimiz də deyir, mən bilmirəm. O üç əməl biri oruç tutmaqdır. Orucun barəsində buyurur, hər kim oruç tutur, düzdür bütün əməllər Allaha görədir. Düzdür ki, bütün əməllərin əcrin Allah verir. Amma çün oruç tutmaqda riya yoxdur. Bir adam həm orucun yiyə bilər və həm də orucam deyə bilər. O insan ki, oruç tutur, həqiqətən yalnız Allahın qəstinə və qurbətinə görədir. Ona görə də Allah buyurur, Əs-səvm li, oruc mənim üçündir və ənə əczibe, mən özüm onun müzdün verəcəyəm, demir nə qədə, demir orucun müzdü nə qədədir, heç kim bilmir onu. Niyə görə? Çün əs-səvm li, oruc mənim üçündir. Və ənə əczibe və mən özüm onun müzdün verəcəyəm. Əgər belə oxuyaq ibarəti, ədiblər bilirlər və əgər əczini məçhul oxuyaq ucuzabe, onda mətləb irfani olar. Yəni, oruc mənim üçündir, və ənə uczabe və mən özüm özümü ona müzdü verəcəyəm. Başqa şey yox, özümü ona müzdü verəcəyəm. Xacə Əbdullah Ənsari deyir, Ya Rəb, zəto ançə mən gedami xahəm, əfzun zəhzar padişa mi xahəm. Hər kəs be dər tu hacəti mi tələbəd, mən amədəm əz tu, tura mi xahəm. İlahi, hər kəs səndən bir şey istir, biri ev istir, biri maşın istir, biri həyat istir, biri ömr istir, biri evlad istir, biri cənnət istir, biri ədn istir, biri əla illiyin istəyir, mən gəlmişəm səndən, sənin özüvi istəyəm. Bu, orucun müzdüdür. Allah buyurur, o mənim üçündür və mən bilirəm ona nə verəcəyəm. Bu bir. İkincisi, gecə namazıdır. Gecə namazı bir ibadətdir ki, səhərə yaxın, səhər vəxti, Süb azanından qabaq, ona deyirlər səhər. Hər kim səhər vəxti, süb azanından yarım saat, bir saat qabaqcadan durur, dəstəmaz alır, səccadə üstə oturur, Allahla danışır, ona səcdə edir və ona təyin etdiyi qədər nafilə qılır, 11 rəkət buyurur, onun müzdü mənim mənləndir. Heç kim bilmir, mən ona nə verəcəyəm. Əlif, lam, mim, səcdə surəsində pərverdiqar aləm bu ayəni bəyan edir. Fələ tə'ləm nəfsun mə uxfiyə ləhum min qurrət eyn. Əyun deyir, heç kim bilmir. Fələ tə'ləm nəfsun. Heç kim bilmir ki, mən gecə yarısı mənə səcdə eləyən insanlara mən nə verəcəyəm. Peyğəmbərimə də deməmişəm. O da bilmir. O mənlə danışır. O mənlə əlaqə yaradır. Və mən özüm bilirəm ki,
ona nə verəcəyəm? Bu da biridir. Pərverdigar aləm belədir. Bu aləmin müdürü bunu bəyənir. Buyurur, əgər bir insan gecə yarısı yuxudan durur, amma yuxulu-yuxulu, yavaş-yavaş, aşağı-aşağı gedir dəstəmaz almağa, hələ yuxu tam gözlərindən qaçmayıb, yavaş-yavaş gedir dəstəmaz almağa, Pərverdigar aləm məlakələrə deyir, mənim məlakələrim, çəkün onu, filmbərdari eləyin, yazın onu, çəkün onu, onu qiyamətdə özünə göstərəcəyəm, ona vacib olmayan əmələ görə durub o cür gedir, soyuq suğundan dəstəmaz alıb namaz qıla, Pərverdigar aləm, belə şeyləri sevir. Bu aləmin müdürünün zövqi belədir. Ona ibadət eləyənlər, ona səcdə eləyənlər, onun həssasiyyətin axtarır, tapır və o həssasiyyətlərlə də rəftar eləyir. Bu ikincisidir. Gecə namazının savabın deyir, mən bilirəm, heç kimə deməmişəm. Üçüncüsü də şəhadətdir. Şəhadət bir fəzilətdir ki, Pərverdigar aləm hər bir əməlin, müzdün, səvabinin, qədrin, qədərin bəyan edir, lakin şəhadəti demir. Şəhadəti deyir, mənə aiddir. O canın mənə görə verib, o vücudindən mənə görə keçib, mən özüm billəm, ona nə verərəm, nə övliyalarımə demişəm, nə peyğəmbərlərimə demişəm, nə İslam peyğəmbərinə demişəm ki, mən ona nə verəcəyəm. Mərhaba bir ruhi təyyib. Peyğəmbər deyir, deyir, mən bilmirəm Allah nə verəcək şəhidə, amma bunu bilirəm, elə ki bir şəhid düşür torpağın üstünə, bədənindən qan gedir. Elə ki, onun bədəninin qanı gedir, mələkələr gəlir, onun ətrafında otururlar. Biz görmürük, biz yara görürük, biz bədən görürük. Amma onun gözü açılır, o görür mələkələri. Bir də Peyğəmbər baxır, deyir, Peyğəmbər bizə deyir, deyir, mələkələr gəlir, onun ətrafında dayanırlar, deyirlər, mərhaba bir ruhi təyyib, pak ruh xoş gəlmisən, təmiz ruh xoş gəlmisən, əlləzi uxricə minəl bədəni təyyib, elə bir ruhi ki, pak bədəndən xaric olub, əbşir, bəşarət olsun sənə, fə innə zalikə, Mala eynun rəət, mən sənə bir şey verəcəyəm, heç göz onu indiyə qədər görməyib, və la uzunun səmiət, heç qulaq indiyəcən onu eşitməyib, və la xətərə alə qəlbi bəşər, və heç kimin ağlına gəlmir, mən nə verəcəyəm bu bədənə, bu pak ruhə, ki, pak bədəndən ayrılıb mənim rizayətimə görə buyurur, bax, bu üç dənə əməlin, səvabin, Pərverdigar aləm heç kimə deməyib. Xanım Fatimə Zəhra, salamullah əleyha, həm orucda ustadıdır, həm gecə namazının ustasıdır və həm şəhadətə nail oldu. Gecə namazı oqlanda yeganə qadın ki, Pərverdigar aləm onun vücudinə fəxr eləyib, onun ibadətinə fəxr eləyib, xanım Fatimə Zəhradi, mələikəti, onduru ilə əməti, mənim mələklərim, baxın mənim bəndəmə, görün necə səcdə eləyir, necə zikr deyir, Subhanə Rəbbiyəl-Azim və bihamdih,
bir dəfə deyir, doymur, iki dəfə deyir, doymur. Hədisdə var, rükuda bəzən xanım 100 dəfə bu zikri deyirdi. Bu da doymur, deməkdən məşuq da doymur eşitməkdən. Nə deyən doyur deməyindən, nə eşidən doyur eşitməyindən. Ona görə də buyurur, mən özüm billəm nə verirəm. Şəhadətdə də birinci şəhadət, vilayət şəhadəti xanım Fatıməyə Zəhradi. Bizim şəhidlərimizdə də bu xislətləri biz görürük, bu xasiyyətləri görürük. Xüsusilə Sərdar Süleymani. Yazılıb onun barəsində kitablar, onun barəsində oxumaq olar, onun barəsində bilmək olar. İndi 5 zalim, 3 zalim, 5 dənə səfə, 3 dənə səfə internetdə bağlamaqla günəşi buludlar dalında gizlədə bilməyəcək. Əgər gizlədə bilsəydi, elə onun ölümündə gizlədə bilərdi. Cənab Amerikanın prezidenti o iki onu öldürən günü fəxrlə dedim mən öldürmüşəm, o elə bilirdi ki, bunu öldürdü, millətlərin hamısı tar götürüb çalıb oynayacaqlar ki, Qasım Süleymani dünyasını dəyişdi, gördü yox. Nə Qasımı tanıyıram, nə millətləri tanıyıram, nə Allahı tanıyıram, nə də məntəqəni, nə də elədiyim cinayətin qədrin tanıyıram. Bir insanam mən, heyvan kimin yeyib içməyə məşğulam və öz şəhvətim ilə mən məşğul olan bir insanam. Sonra başa düşdü ki, yox, səhv eləmişəm. Sonra başa düşdü ki, olmadı. Sonra başa düşdü ki, istədiyinə çatmadı. Qasım Süleymani bir insandır ki, insanlara xidmət eləyib, İslam ümmətinə xidmət eləyib, bütün məntəqiyə xidmət eləyib, İraq millətinə xidmət eləyib, İran millətinə xidmət eləyib, Suriya millətinə xidmət eləyib, Livan millətinə xidmət eləyib, Azərbaycan millətinə xidmət eləyib, Rus millətinə xidmət eləyib, Avropa ölkəsinin millətlərinə xidmət eləyib. Onlar bilirdilər ki, IŞİD dünyaya at oynadır, dünyada meydan oxuyur. Bu Azərbaycanın adın neçə dəfə dillərinə gətirmişdilər ki, hardan sonra buranın növbəsidir. Amma Qasım Süleymani gəldi dayandı, Amerika ilə danışdı, üzbəüz səsinə televiziyada ona sərahət ilə dedi, dedi, bu meydanın adamı mənəm, mənlə danışın. Bu meydanın kişisi mənəm, mənlə danışın və mən sizə vaxt verirəm. 3 aydan sonra siz yoxsuz və 3 aydan sonra onlar olmadı. Ona görə də onlar narahatdılar bu işə və indi də narahatdılar. İntiqam İran millətinin əlindədir. Heç kimə demir və deməyəcək də. Hər vaxt İranın rəhbəri var, böyüğü var, axsaqqalı var. O hər vaxt nə əmr eləsə, onun təhd əmrində olanlar onu icra eləyəcəklər. Heç kimə də aiddir, heç ölkəyə də aiddir, heç ölkə də qarışmağa ixtiyarı yoxdur. Çün o öldürəndir, bu öldürüləndir. O deyirdi, mən teröristlə mübarizə aparıram. Bu mübarizə apardı. Bu terör oldu axırda, o terörist oldu. Amerika terörist bir dövlətdir. O adamlar ki, bu günləri məclislər qururlar ölkələrdə teröristlə mübarizə etmək ünvanının altında iclaslar qururlar, onlar Amerikaya kömək elirlər, onlar yalandan deyirlər biz teröristlə mübarizə edirik. Onlar Amerikanın gözlərə torpaq səpbəyinə kömək eləyirlər, düz deyirlər,
terörist ilə mübarizə aparırlar. Kişi dili ilə dedi mən öldürmüşəm. Əgər kişisən, əgər həqiqətən terörist ilə mübarizə aparırsan, teröristin böyüğü ilə, dövləti ilə sən mübarizə apar. Belədir. İntiqam millətin əlindədir. Eynul Əsəd intiqam dövdü. Eynul Əsəd bunun üçünüdür ki, yəni sən mənim əlimdəsən. Yəni o ki, dünya təsəvvür eləyir ki, sənə heç nə eləmək olmaz. Mən sübut eləyəcəyəm ki, sən mənim əlimin içindəsən. Sən heç nəsən. Eynul Əsəd hələ o dövdü ki, deyəsən, intiqam yox. İntiqamın biri o millət idi, o millətlər idi, o insanlar idi, milyonlar küçələrdə töküldülər və öz nifrətlərin Amerikadan, İsraildən və Amerikanın xüsusilə prezidentindən bildirdilər və əməldə də seçkilərdə göstərdilər, hətta Amerikanın öz xalqı da seçkilərdə göstərdilər ki, səni istəmirlər və sən yolu düz getmirsən. Əsas sili, əsas intiqam odur ki, sənin məntəqədən əlində, əyağında, qudrətində bırdan kəsiləcək. Məntəqədən sənin əyağın kəsilən günü intiqam onda alınacaq. Eyni halda başqa intiqamlar da öz yerindədir, çünki bu günləri Qasım Süleymani çevrilib olub bir təfəkkür, olub bir məktəb. Mən bu cümlə ilə sözümə xatəmə verirəm. Amerikada, İsraildə onlar bilsinlər və onların nöçələri də bilsin, onların dalına düşənlər də bilsinlər. Bilsinlər ki, General Süleymani, General Süleymani şəhid Süleymanidən onlara çox asan idi. Onlar bilsinlər ki, şəhid Süleymani, General Süleymanidən çox ağır onlara başa gələcək. Bu günləri Süleymani olub məktəb və bu məktəb davam eləyəcək. Səfə kəsməklə də, internet kəsməklə də, qərəqorxu gəlməklə də, barmaq silçələməklə, göz ağarmaqla, bunlarla da heç kəs heç yerə gedib çatmayacaq. Həqiqət öz yerini tapacaq. Həqiqət dənizin suudur, bu Quran ayəsidir və batillər onun ətrafında olan köpüklərdir. Allah hamımızın aqibətimizi xeyr eləsin, bu il inşallah sülh ili qərar versin, bu il inşallah pərvərdigar aləm bütün yaralılara şəfa versin, şəhidlərin hamısına rəhmət eləsin, onların ailələrinə səbr versin və işğal olunmuş torpaqların hamısı inşallah azad olsun. Bir qədəri keçən il azad oldu, inşallah o qisməti də ki, İsrail oranı işğal eləyib və müsəlmanların birinci qibləsidir, Quds məscididir, inşallah İsrail təcavüzkardır, mütəcavizdir, Allah eləsin tezlicən o təcavüzkarın əli kəsilsin və birinci qibləmiz tezlicən İşqaldan azad olsun. Çox sağ olun və səlamu aleykum və rəhmətullah və bərəkatuh.